İngilis dilinə biliy kimi baxanlar onu ən yaxşı aldı öyrənə bilərlər. İngilis dilinə bacarıq kimi baxanlarsa onu ən yaxşı aldı mənimsə bilərlər. Bu cümlələri unutmayın və mənə icazə verin bu cümləni növbəti 2 dəqiqə ərzində sizin üçün izah edim. Yoldaşlar baxın, dil fəndirmi, yoxsa dil yaşanılarax mənimsənilən bir bacarıqdırmı? Bu sualın cavabını bilməsəz, əlbəttə ki, siz axtardığınız Dil mərkəzlərində və ya da ki, ingilis dilini öyrənməyə ümid etdiyiniz dil mərkəzlərində heç bir zaman istədiyiniz nəticəyə nail ola bilməyəcəksiniz. Biz hələ də düşünürük ki, ingilis dili bir bilişdir. Ona görə də ona bilikə yaxınlaşdığımız üçün nə edirik? Otururuq saatlarla hansısa bir qrammatika mövzusunu lüğədə, dəftərdə incəliyirik, analiz edirik, təskikləyirik, çalışma həll edirik və s. və s. Və nəticədə biz bütün qrammatik mövzuları mükəmməl şəkildə Daha dorsu grammatik mövzular haqqında mükəmməl şəkildə bilciyə sahib oluruq. Bu günlər baxın 11-ci sinfdən mənzulan bir tərəbəyə soruş ki, indi ki bitmiş zaman nədir? İngilisin izah edə bilməyəcək şəkildə sənə onun nəzər gətirən izah etsin. Lakin sual çıxır. Bu qədər bilicilərə rəğmən nəyə görə biz hələ də rahat şəkildə ingilis dilində danışa bilmirik və ingilisləri dinləyib başa düşə bilmirik? Cavab çox sadədir. Çünki dil biliş deyil. Biliş olsa da belə, bili ilə danışılmır. Necə ki siz bu günləri sürücülük vəsiyyəcəsi alanında ilk öncə nəzəri məlumatları əzbərləsəniz də, amma çıxıb yolda sözün əsl mənasına maşını idarə etmirsinizsə, siz sürücü sayılmayacaqsınız. Nə olsun ki, nəzəri qaydaları əzbər bilirsiniz. Eləcə də mən bu günləri ekran arxasında saatlarla futbola baxıb bütün futbol qaydalarını əzbərləsəm də, bu məni futbolçu etmir ki. O vaxta gələr ki, çıxıb mən real yaşıl meydanlarda futbol oynamasam. Həmin prinsip bura da aiddir yoldaşlar. Siz ingilis dili haqqında illə hərdir öyrənirsiniz. Məlumat toplayırsınız, analiz edirsiniz, təhlil edirsiniz. Bir-birinizə Azərbaycan dilində ingilis dilinin qrammatikasını izah edirsiniz. Amma öyrəndiyiniz heçbirini tətbiq edə bilmirsiniz. Nəyə görə? Çünki bizə lazım olan ingilis dili bacarığı biliyi deyil, bacarığı burada özünü göstərmir. Bacarığın inkişaf etdirmək üçün bizə nə lazımdır? Təbii ki, ancaq və ancaq o dili mənimsəməyə çalışmaq. Yəni əgərinki hər birimizin ailənizdə və yaxud da ki dostlarınızda, ətrafımızda belə misallar çox olub ki, səsə bir xarici ölkəyə gedilər, xüsusilə Rusiya burada üstünlük təşkil edir. Ümumiyyətlə rus dilində bəzən heç bir söz bilməyən insanlar cəmi 4-5 aydan sonra görsək ki, rus dilində sərbəst şəkildə danışa bilirlər. Mən həmişə bu misalı çəkməyi sevirəm ki, hər birinizin təxmini bu günləri 45, 50, 55 yaşında olan atalarınızdan soruşun ki, rus dili nə şəkildə öyrənmisə. Onların əksəriyyəti xüsusilə həmin vaxtda rayon yerlərində qalanlar deyəcəklər ki, əskərlikdə öyrənmişik. Təbii ki, əskərədə oturub ular rus dili dərsi keçmirdilər ki, sadəcə 2 il ərzində o qədər ünsiyyət qururdular ki, yəni dili öyr öyrənmə he yox mənimsəməyə çalışdıqlara görə iradi və qeyri iradi bu bunun rolu yoxdur. Necə ki bu gün uşaqlar da iradi şəkildə öyrənmirlər dili. O sadəcə yaşayaraq-yaşayaraq bir də 5-6 yaşında başlayırlar danışmağa və nəticədə dil bacarığını kəfidir. Onun üçün də xülasə dostlar. Əgər siz bu günləri dilçi alim olacaqsınızsa, dil haqqında Əgər ətraflı məlumat əldə etmək istəyirsənsə, bəli, sizin yerinizə məktəb, partallar, e, dil kursları və s. Yox, sən bu günərlə dili rahat ünsiyyət vasitəsi kimi istifadə etmək istəyirsənsə, o zaman bu sadaldıqlarım heç birisi sənə ehtiyacın yoxdur. Sən sadəcə olaraq qulağına ingilis dili dinləmə qoyub, yerli dil daşıyıcıların danışdığı şəkildə ingilis dilinə qulaq asıb və bir az da təbii ki, özünə zaman təyin etməlsən və ondan sonra görəcəksən ki, qrammatikanın adını belə bilmədən onları çox rahat şəkildə istifadə edə bilirsən. Necə ki, bunu bu günlərsən Azərbaycan dilindədirsən. Hər birinizə uğurlar, görüşərik. Self study paketi barədə ətraflı məlumat əldə etmək üçün bizə müraciət edin.